Paşinyanın Bridge iclasında prezident İlham Əliyevə dayanmadan nə isə izah etməsi ilə bağlı video yayılıb. Ermənistan baş naziri Nikol Paşinyan Bridge sammitində Azərbaycan prezidenti İlham Əliyevə nəsə anlatmağa çalışıb. Videodan görünür ki, Paşinyan gözünü Əliyevdən ayırmadan ona nələrsa pıçıldayır. İlham Əliyevin soyuq tövrü və heç ona tərəf dönməməsi isə diqqət çəkir.